18 may 2023-cü il Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev tanınmış xalq artisti, kinorejissor Şeyx Əbdül Mahmud Bəyevin oğlunu işdən çıxarıb. Mahmud Bəyev bu barədə yeni çağa danışıb və qeyd edib ki, oğlumu o şöbədən bu şöbəyə atdılar, bezdirdilər, axırda da işdən çıxardılar. Oğlum işdən çıxarıb göndəriblər evə, stres içərisindədir. Nazir Sahil Babayevlə əlaqə saxlaya bilmirəm. Niyə mənim oğlumu işdən çıxarırsan? Səbəb nədir? Oğlumun əmək kitabçası o nazirlikdə açılıb. Nə var, nə var? Oğlum Səlim Müslümovun zamanında işləyib. Oğlumu elə psixdirdilər ki, cana doydu. Deyirdim, oğlum döz, deyirdi, ata ürəyim partlayır, dözə bilmirəm. Nə qədər təhqir, həqarət, mənə aid olmayan işlər olar. Bu nazir bizdən nə istəyir? Haqq salama görə susurdum. Buna görə budur onun hörməti. Mən ona deyirəm, bu hərəkəti səndən gözləməzdim. Ayıb olsun. Bir dənə Şeyx Əbdülün oğlunu işdə saxlamaq olmazdı. Orada nə işlər çevirirsiniz, özünüz bilərsiniz. Allah işinizi avand eləsin. Amma oğlumun başında çatlatmayın. Qeyd eləyək ki, nazir Sahil Babayevin müvafiq əmri ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyin baş əmək müfəttişi kiçik müşavir Baba Mahmudov, yəni Şeyx Əbdülmahmud Bəyevun oğlu tutduğu vəzifədən azad olunub.